Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Düşmənin 7-ci dağıtıcı alayının mövqelərinə gətirilmiş könüllülərlə müqaviləli hərbi qulluqçular arasında baş verən mübahisə silahlı qarşı durma ilə nəticələnib. Dığalar arasında cəbərənlər və yaralananlar var. Allah nəhlət eləsin. Publikas xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Xocavənd rayonunun sos yaşayış məntəqəsi istiqamətində hərəkət edən şəxsi heyətin komandanlığa tabi olmaqdan və əmri yerinə yetirməkdən imtina edərək ərazini tərk etməsi barədə yuxarı komandanlığa məlumat verilib. Həmin hərbi qulluqçuların yenidən mövqeylərinə qaytarılması ilə bağlı görülən tədbirlər isə nəticəsiz qalıb. Hörmətli izləyicilər, bilirsiniz ki, biz təkcə cəbhədə deyil, informasiya müharibəsi də aparırıq. Bunun üçün videomuza maksimum şərh və maksimum dərəcədə bəyənmə atın. Birliyimizi düşmənlə yanaşı hər kəs görsün. Dediyim kimi, sizin bəyənləriniz düşmənə informasiya müharibəsinin güllələridir. Öncədən təşəkkür edirik. Ermənistan Silahlı Qüvvələrinin 543-cü alayının hərbi qulluqçuları kütləvi şəkildə Dağlıq Qarabağa getməkdən imtina edib. Ox24.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd olunub ki, təcili olaraq hərbi hissəyə gələn hərbi prokurorluq əməkdaşları döyüşə getməkdən imtina edən hərbiçiləri həbslə hədələyərək onları istənilən döyüş tapşırığını yerinə yetirmələri barədə iltizam imzalamağa məcbur ediblər. Oxşar hadisə Ermənistanın Koti yaşayış məntəqəsində diskalasiya edilən hərbi hissədə də baş verib. Burada xidmət edən hərbi qulluqçular döyüşə getməkdən imtina etdiklərinə görə hərbi polis tərəfindən həbs edilib. Görülən bütün cəza tədbirlərinə baxmayaraq, Ermənistan Müdafiə Nazirliyinin rəhbərliyi Dağlıq Qarabağa getməkdən imtina edənin qarşısını almaqda acizdir. Erməni hərbi qulluqçularının döyüşdən kütləvi şəkildə imtina etməsinə səbəb Azərbaycan ordusunun döyüş meydanında qələbələri və düşmənə endirdiyi dəqiq atəş zərbələri nəticəsində çoxlu sayda döyüş texnikasının və canlı qüvvəsinin məhv edilməsi ilə bağlı təqdim edilən video görüntülərdir. Goranboy rayonunun Tapqaraqoyunlu kəndində bir nəfər düşmən hücumu zamanı həyatını itirib. Bu barədə Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında yazıb. Onun sözlərinə görə raket evin damına düşüb. Ermənistanın müharibə cinayət... Dağlıq Qarabağda uzun müddətli həll sadəcə Azərbaycanla Ermənistanın maraq balansının qorunması təqdirində təmin oluna bilər. Publikas xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Rusiya çağırır. İnvestisiya formunun plenar iclasında çıxışında deyib. Putin bildirib, ilk mərhələdə hərbi fəaliyyətlər sonlandırılmalı, itkilərə son verilməli, müzakirə masasına oturulmalı və Türkiyədə daxil olmaqla ATƏT-in Minsk qrupundakı bir çox ölkələrin iştirakı ilə Rusiya, Fransa və ABŞ tərəfindən hazırlanan təkliflərə əsaslanan görüş birliyi və maraq balansı təmin edilməlidir. Bunu edə bilərik. Rusiya Prezidenti SSR-ni Qarabağdakı ilk münaqişə zamanı laqeydliklə günahlandırıb. O, ittifaq rəhbərliyini, insanların təhlükəsizliyini təmin etmək üçün effektiv tədbirlər görməməkdə ittiham edib. Dağlıq Qarabağdakı qarşı durmada hər kəsin öz həqiqəti var. Sadə həll yolları yoxdur. Düyün çox mürəkkəbdir. Azərbaycan tərəfi Ermənistana 30 erməni əskər və zabitin meydini və 2 yaşlını təhvil verib. Uxazin müxbirinin məlumatına görə, bunu Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Tərtərə səfərində jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə, döyüş meydanında qalan 30-a yaxın erməni əskər və zabitin, eyni zamanda 2 nəfər yaşlı erməni vətəndaşın Ermənistan tərəfə verilməsi istiqamətində Prezident İlham Əliyev tərəfindən təşəbbüs irəli sürülüb. Ermənistan tərəfindən bu məsələdə xoş niyyət göstərilmirdi. Rusiyanın Müdafiə Nazirliyinin
Ermənistanın humanitar təşəbbüsü dəstəkləməsi nəticəsində Ermənistan tərəfi Qazax Tovuz istiqamətində humanitar koridor açılmasına və nəticə itibarilə öz vətəndaşlarının və əskərlərin meydlərinin qəbul edilməsinə razılıq verib. Hazırda bu əməliyyat başa çatıb. Rusiya Müdafiə Nazirliyinə, Beynəlxalq Qızıl Xaç Komitəsinə və ATƏT-in fəaliyyətdə olan şəxsi nümayəndəsinin ofisinə təşəkkürümüzü bildiririk. Bu bir daha onu göstərir ki, Azərbaycan beynəlxalq humanitar hüquqa sadiqliyini nümayiş etdirir, deyə Hacıyev qeyd edib. Prezidentin köməkçisi Oxu Az açıqlamasında bildirib ki, təhvil verilən meyidlər hələ hamısı deyil. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, diplomatik korpus və beynəlxalq media nümayəndələri ilə birlikdə Tərtərə getməsi ilə bağlı paylaşım edib. Bu barədə o Twitter hesabında yazıb. Nikol Paşinyan, raketlə Bərdəyə hücum etməklə günahsız dinç sakinləri qorxutmaq istəyirdiniz. Bərdə sarsılmaz əzmlə əvvəlkindən daha gözəl və güclüdür. Böyük səhvə yol verdin. Siz sənədə başqa bir hərbi cinayət əlavə etdiniz. İndi cinayətlərinizi göstərmək üçün Tərtərə gedirik, deyə Hacıyev qeyd edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 29-unda Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğana telefonla zəng edib. Bu barədə Azərtac məlumat yayıb. Bildirilib ki, dövlətimizin başçısı Rəcəb Tayyib Ərdoğana və Türkiyə xalqına Cümhuriyyət günü münasibəti ilə təbriklərini çatdırıb, tərəqqi və xoşbəxtlik arzularını ifadə edib. Prezident İlham Əliyev Türkiyə prezidentinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı ölkəmizə daim göstərdiyi siyasi dəstəyi bir daha yüksək qiymətləndirərək dost və qardaş Azərbaycan və Türkiyə xalqlarının bundan sonra da bir-birinin yanında olacaq əminliyini bildirib. Prezident Rəcəb Tayyib Ərdoğan göstərilən diqqətə və təbrikə görə dövlətimizin başçısına minnətdarlığını bildirərək qardaş Azərbaycan xalqına salamlarını və ən xoş arzularını çatdırıb. Dost və qardaş xalqlarımızın hər zaman bir-birinin yanında olacağını vurğulayıb. Telefon söhbəti zamanı iki tərəfli münasibətlər və regional məsələlər müzakirə edilib. Sabaha gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə və səhər bəzi yerlərdə yağış yağacağı gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 14-16, gündüz 19-22, Bakıda gecə 14-16, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət 70-80% təşkil edəcək. Sabah Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-13, gündüz 20-25, dağlarda gecə 2-7, gündüz 12-17 dərəcə isti olacaq. Sabah Abşeron yarımadasında mülayim gilavar küləyinin üstünlüyü və rütubətli hava şəraiti gözlənilir ki, bu da meteosas insanlarda narahatlıq hissi yarada bilər. Göranboy, Tərtər və Bərdə rayonlarının ərazisi artilleriya atəşinə tutulur. Yeniyavaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, humanitar atəşkəs rejimini kobudcasını pozmağa davam edən Ermənistan silahlı qüvvələri Göranboy, Tərtər və Bərdə rayonlarının ərazisini artilleriya atəşinə tutur.